Bu günləri qonağımız maraqlı, pozitiv qonağımız var. Esmera Qafarova, logoped, defektoloq, qüsursuz nitq inkişaf mərkəzinin təsisçi direktoru. Hoş gəlmisiniz Esmera xanım. Təşəkkürlər. Bəzi uşaqlar var idi, mən onları eləməli idim müalicə. Onlar olmadı. Yox, ol. Biz pozitivliyi hara getdi, beyni çöndük. Ben de sen neyle istedim? Yok da ben bilmiyorum ki. O kadar, o kadar. Səhv edeceksin. Problemli uşaqlarında ola bilər, normal uşaqlarında ola bilər. Problemleri, hayat ve dünyanın geldiğinde hamıya bu boyda resep yazın. Biz o derman yazmalı ya. Yanlış istiqamette yazırsan da. Derman yazmalı ya, doktor. Ama diagnoza göre yazmalar da. Beş yerli heyli dermansızı da gel resiflere bakıram ki. Esmer firmalarla danışmışım ama ben dəxili yoktu da mən o yazmalıyım ha. Firmaya göre bir tane kal. Bu kadar pul kazanır. Sen kalmak. Oy, uyuşsuz axı. Ben verirsiniz məhkəməyə kalır mı? Ben veriyorum pul. Gelsin kəmətə getiririz. Bundan sonra kəkimden bundan istəyirim. Faizə işlemiyim. Beş mən neyinə dolanmalıyım. Mən neyinə dolanmalıyım. Beş kimi məhkəmə eləmiyim. O zaman mənimdir. Allah istirak deyge ilə bilə. Mən de kuvvet olmağım başam. Deyinə çıb olam. Bəsdaqlar var zeynəlini neyləsin? Var deyinə mən çözdüm. Ne var? Gəmin gəlin uşağı dedən ki atasına çekin deyirdin. Eylə, əmsinə çekin, atasına çekin, halasına çekin. Çok danışmır. İki doğul dayısına oxşar. Yox, gəlib uşağın 5 yaşı var, getiriblər yanında danışmır. Deyirsən ki, bəs dayısına oxşayır, atasına oxşayır. Atası da deyirmişsən ki, 5 yaşında danışır. Bir de böyle bir protokol var, əmrisi oxşar. Ha, emir 5 yaşında. Dede baba qaydası o idi. Dede baba protokol. Hadi dedim, ben burada ben köynelerden hemdim, ben hamı bilirim. Kimin köyne sistemine gelir. Ben dedim, daha sonra... Benim yanıma da gelende artık necə olur? Gecikmiş formada, patoloji bir halda gelir. Gecikmiş. Fizyoloji olur. Satın gelir de. Aa, ondan ben hiç sevdim. Ama 5 yaşına kadar... Ben sizi el edeyim ki, ben sizi el edeyim ki, her zaman pasiyentiniz olsun. Yok, çok sağ ol. Eyni momentte gelsin, okulda hayır işledim, daha ne oldu? Yok, çeşitli işten de yakıp vicdanla işleyelim ki vicdan mərdur olsun, mən deyəcək işləyim, baxın doktor, sizə bir doktor məsləhət vermək doğru bir yön deyil. Amma bunu qeyd edim ki, fiziyoloji yaş dönəmi var, patoloji yaş dönəmi var. 4 yaşa qədər fiziyoloji yaş dönəmidir, 4 yaşa qədər patoloji yaş dönəmidir. Uşaqların nitq inkişafı 5 yaşa qədərdir, artıqlar aparatları 5 yaşa qədər inkişaf edir. 2-3 yaş arası nitq inkişaf dönəmidir, nitq inkişaf etap dönəmidir. Bu dönəmdə biz uşaqlara daha çox fayda veririk. Amma sizin etdiyiniz yanlış yönləndirmə nəticəsində bizim yanımıza gələn valideynlərin zamanı da gedir, itkisi də gedir, zamanısı da gedir, maddi itkiləri gedir. Bu boyda resept, onların pasiyentiniz gəlir, onunla da eyni dərman maddəsi yazmış. Axı, mən o dərman şirkətini alınaraq bunu. Yox, bəs uşağın gələcəyi, uşaq gedişir. Dayısını oxşamayıb bunu. Onda oxşamayıb da, görsən onda, ki, olmayıb. Onda, o, mən bir işləndə əlimlə blok attım onu. Şeydi, dedim ki, əslində, belə bir video çıxıb ki, TikTok'da çıxıb, da bu TikTok yıxacaq bizim əlimizə. Niyə? Çıxıb ki, iki doğru dayısına başqa mənada oxşayırmış. Mən əkib burada duramamışsa ki, burada dayısını oxşayıb. Onda belə bir dərman bəlkə çıxardı, dayısını oxşamış dərman. Mən çıxardıram da, mən əvi dərmanı, dayı dərmanı oxşamasın. Deyirəm ki, sən gedəndə bilmirsən kimə gedirsən və yaxud da alanda bilmirsən kim alırsan. Bu əgər gelində bu əmrisi o dövrsə... Esmer xanım, yəni ümumiyyətlə elə bir şey var, yəni nəyə görə olur ümumiyyətlə gec danışmalar və yaxud da səbəbləri nədir? Ya ümumiyyətlə nitq inkişafının etaplarının gecikməsi müəyyən səbəblər var. Bəli, orqanik səbəblər var, fizioloji səbəblər. Orqanik səbəblər anadan gəlmə, prenatal hamilə dövrünə gələ bir problemdir. Doktorumuzdan gələn uşaqların valideynlərindən hər zaman soruşuram ki, doktor sizə hansı sualları verdi ki, yəni patoloji prenatal dövrünü yoxladı mı, soruşdu mu, natal dövrü, postnatal dövrü soruşdu mu? Deyir, yox, çox içəri girdi, dedi, boşaltıb, budur diagnoz, al, bu dərmanları apar, içsin. Uşaq içəri girdi, mən dayısı ondan da var gəlmişdi, görürəm, oxşayır da dayı. Dedim, oxşayın yəqin, daha bu gün bura bir sinəyə gəldi. Harasını mən nə bilim, mən sonradan vermişim. Mən bura bir sinəyə gəldi, artıq sinəyinizdən yolulmuşam, bezmişam.
Uşağı danışma, deyiz, baxçaya yaz, düzələr. Bəs baxça firmanı deyirsiniz, eləmə. Mən də ona görə baxçada bir iki dər özəl baxçada taşıma göndərim, oradan da faiz. Bəs mən neyin əsr dolanmalıyam? Bəs mən, bax, sizin, belə deyirsiniz, yanlış öyrənilməli. Mən qızəsində, autizm sindromlu, Down sindromlu bir uşaq, serebral iflic diagnozu bir uşağı, valideynə demirsiniz ki, apar baxçaya qoy, bu uşaq düzələcək. Hədə? Baxça rehabilitasiya mərkəzindən nə var? Hansı autizm sindromu, Down sindromu? Mən əsələtimi özləcəm. Göndərməliyəm. Mən kim verdi? Pul mən kim verdi? O, mən, ən azından düzgün istiqamətdə. Ya, dolanmalıyam. Yani. O qədər pulu hara yersiniz? Mən yığa bilməm ki, məhkəməyə verirsiniz. Amma siz doğru düzgün işləsəydiniz, sistemlər hansı yanaşma etsəydiniz. Doğru düzgün bugün buradan sonra siz qarşıdan qalmaq. Yoxa doğru düzgün qazanmamca mənim neyim lazımdır, mən işləyim. Doğru düzgün işləyirəm də zahmətdim, məni gözləməliyəm nə qədər. Esnafam, bəs bu autizm diagnozu çox vaxt həkimlər, həyat həkim orada da deyir, dayısına oxşar orada da deyir. Uşaq özünə qapanır. Baxın, bir... Hətta dayı da elədir də. Bir nüansa toxunmaq istəyir. Mən dayının da özüm üçün çeynirəm, dayısı gəlsin, deyir dayısına, dayısına getirir, dayı gəlir, bəlkə məndən xoşu, mən evdə qalır, mən hər barədə özümə şirayət yaradırım, heç kim mənə yaradım da xoşu. Yəni, həyat həkimin sayəsində evdə qalmışlar da ailə qoyur. Və dayıdır da, bəlkə dayı yaxşı dayıdır. Bəs o uşağın gələcəyi, ay, doktor. O siz cəldirsiniz də, mən bilirəm yox, biz də müəyyən yaşa qədər tutar edə bilirik də, 7 yaşa qədər inkişaf edə bilirlər, 7 yaşdan sonra. Mən 6-da göndərirəm, böyük ki. 6 gecdir. 6-da, 5-də göndərirəm. Ayda, üstümə gəlmir, 5-də göndərirəm, amma bax, nə yaxın söhbələ kürsüsü mən deyil, yanınızda sinronlu, xüsusi qabiliyyət tədə olaraq gəlirsə, onu baxcaya və işlədiyiniz firmalarını, dərmanlarına çox rehabilitasiyalara göndərin. Yəni, müəyyən rehabilitasiya mərkəzləri var, dövlətin də var, özəlin də var. Yəni, bütün dövlətimiz də bu dəstəyi verir təbii ki. Rehabilitasiya erkən müdahilə. Mənə nə qalır orada? Mən işlə qalmaz da mənə orada. Mən göndərdim oralara, o böyrəyi daşıb. Vicdan. Vicdan yoxdur, məndə vicdan özə burada da öv. Mən bilirəm, mən vicdanım var gördə. Ona görə, mən öz vicdanımı bilmirəm, yəni. Burada vicdan olur da, indi bax, burada vicdan da var. Bəs nə edək? Dalaşarsınız nə? Bəs nə verirəm sizə? Bəs pozitiv idi, Allah pız məni. Həb, əlbi vicdan var, bu. Bütün burada qoyur, mənə baxın. Tutaq ki, həkim yanlış yönləndirir. Bəs valideyn hansı inisiyativi qəbul eləməlidir? Mən yanlış. Bəzi nüanslar var ki, əslində indi həyat doktor kimi doktorların da əlində deyil, valideynlərin özünün də günahları var, valideynlər öz tərəfini gecikdirirlər. Qaynanası deyir ki, əmsi gec danışıb, xalası gec danışıb. Hə, mənim dili qaynanam da mənim dediyim gibi. Yəni, bu prosesləri gecikdirən ailələrdir. Bu ayrı bir nüansdır. İkinci, planşet, telefon, televizor kimi sosiallığı mane olan dijital bir manelər uşaqlarımızın sosiallaşmasında, mane olur, spontan nitq yaradır. Alıcı dil inkişaf edir, verici dil inkişaf edə bilmir. Nitq nədən inkişaf edir? Dialoqla inkişaf edir, ünsiyyətlə inkişaf edir, kommunikasiya bacarıqlarla inkişaf edir. Bugün biz bir-birimizlə necə ünsiyyətlik edirik? Cızın. Mən bu səhəm istəməzdim, barışa bilim. Mən nəyəmə gəlir? Gələmə istəyirsiniz. Siz az öncə dediyiniz ki, valideyn necə hissetməlidir? Valideyn artıq görür ki, uşağın adlı reaksiyaları yoxdur. Göz kontaktı qurulur. Əşyalara oyuncaq kimi yox, oynamaq kimi yox. Yəni, 2 yaşlar hələ də əşyalara ağza alıb, oralsal axtarışdadır. Bunu qeyddim ki, evdə fırlanırsa, stereotiplər göstərirsə, ümumiyyətlə danışmaq istəmirsə, agresivləşirsə, özünü dişdirsə, bu artıq valideyn üçün siqnaldır, həyəcan təşviş siqnaldır ki, mənim uşağım 2 yaşı var, hələ də niyə danışmır, hələ də niyə ünsiyyətə keçmir, komandaları niyə anlamır. Bir uşaq əgər suyu özü göstərərək nitq olmasa belə, işarət barmağıyla göstərirsə, bu normaldır. Göstərə bilmirsə, bu normal deyil artıq. Bir də valideynlərimizə ən çox verdiyi mənə suallar budur ki, mənim uşağım 2 yaş yarımdır, danışmır, müəyyən sözlər deyil, nitqi gecikmədir bu. Amma uşaqlarımızda anlama, qavrama yerindədirsə, deyilən komandaları başa düşürsə, biz o zaman 3 yaşa qədər gözləyirik. Yəni, tibbi yanaşmayla, pedagoji yanaşma paralel şəkildə getməlidir ki, uşaqların rehabilitasiyalarda, inkişaf dönəmlərdə daha uğurlu, progresiv getməlidir.
Həyat həkimin yazdığı yanlış dərman, həkimi fəsad ola bilər. Çox böyük fəsadlar var. İnanın ki, dərman adı çəkməyə icazəmiz olmadı. Çünki müəyyən bir iynə var ki, bizim mərkəzimizə gələn bir uşaqda o iynə olduğu üçün uşaqda stereotiplər, aqressiya, epileptik beyində ocaqlar var. Onlar oyanmışdır. Və təsərrüzə gətirin, autizm sindromu uşağa həkim, həyat həkim deyib ki, mən sizin uşağınızı düzəldəcəm, aparmayın mərkəzə. Və 2 ildir o uşağa dərman müalicəsindən yanlış yönləndirmə edərək uşağı daha da pisləşdirib, neurosensor problemlər artırmış və həmin valideyn məhkəməyə verəcək. Yalandır, yalandır. Niye yalandı? Ben 2 yıl yok, 1 ilden kime? Yok, burada... sen bir neye geldin lan? O vakti hiç kim bilmir, hiç kim subut edemez. Ben 1 ilde ortaya çıkmışım. Ondan da vakitler var, şimdi cevap ediyorum. 1 ilde göz önünde olanlar... Hatta evvela otlarla işliyor. İndi iğne dermana geçiyor, evvel otlarla işliyor. Otlar yakışık tutuyor. Aha, yaşadığı hayatta otlarla götürmüş, verilmiş, karıştırılmış ki apar şu an danışacak. Evet, böreği taşını şeyle, kanıdalı saçabilir. Tükən adamlar. Qarqıdalı saçlarda tükələmən düzəltmiş. Kekələməni düzəltdim də mən. Onu həm düzəltdim, mənim yanımda fəsiddəriz. Düzəldi, yox. Uşağın daha da böyrəklərində problem olub, anestezoloji əməliyyat olunduğu üçün kekələməsi daha da pis. Mən əslində çox böyrəyə baxıram dedim. Onu elə edirəm ki, başqa müalicə yazıb, böyrəyinə zərər olsun, gəlsin tezdən müəllim. Geç danışma məsələsində, ümumiyyətlə, bu dediyiniz əlamətlərdən başqa misal üçün hasılar var, çeynəmə zəif, vurma zəif. Aha, hal-hazırda ən aktual problemlərdən biri də uşaqlarda zəif çeynəmə, udma problemi. O, məndə də var. Ayrəsim o, məndə. Vaxtım bir. Almaçı müəllimə demirsiniz ki, get blenderdan uşağın yeməyini elə, boğulub eləyər, qalarsın. O vaxt mən valideynimi deyən olmayıb, mən dedim ki, keçsin edin. Valideynə deyib ki, apar blender. Bir dənə bilin, uşağın yeməyini hətta öyrə şirkətə də göndərmişsiniz. Hə, bir şirkət Instagram səhifəsində vermişsiniz ki, hə, bir şirkət burdan alsın, hamı bilirdi ki, burdan. Dedim, burdan al, buradakı blenderdən o vaxt da yaxşı yiyib. Bəli, təsəzə gətkəndə bir yaşarımlı uşağı blenderə göndərdiyi üçün, blenderdən yemək qidalandırdığı üçün uşaqda nə olur? Əzələ, çeynəmə əzələsi, zəif, infantil artiplasiya deyilir. İnfantil artiplasiya yarandığı üçün uşaqda çeynəmə və udma vərdişləri itib və bu zaman nə yaranır? Disfagiya problemi yaranır. Və uşaqda başlayıb nitqin inkişafdan geri qalması, çənə artiklar əzələnin inkişafdan qalması və uşaq ağzından su gəlir. Hipersalivasiya problemləri başlayıb, uşaq ümumiyyətlə danışmır, uşağın əzələsi hipotonusdur və bu kimi problemləri. Heç danışmaması ola bilməndir. Danışmama ola bilməz, ola bilər danışır, prosta cırçıq problemi, o da mən gələcəkdə kursumda belə izləm. Yüksəl dərslər. Hə, sən film akademiyasına gəlsin, gələcəkdə deyilə bilmişdir. Yox, İsmail xanım da düzəldirdi, cırçıq problemidir, kəkələmədir, r hərfini deyilir. Peki, bizə məkdaşlıq edir. Ha, bu belə şeylərlə gəlir, deyilmi? R hərfini deyə bilməyənlər olur, deyilmi? Hə, bəzən, bir nasa toxunum ki, bəzən düşünülür ki, sadəcə loqopi uşaqlar üçün lazımdır. Bu, yanlış bir təsəvvürdür, yanlış bir düşüncədir. Loqopi istənilən yaş dövründə, yəni patoloji, fizioloji, nit qüsurlarını aradan qaldırmaq üçün bir mütəxəssisdir, pedagogdur. Loqopedin işi istənilən nit qüsurlarını və istənilən böyük və kiçik motorik bacarıqlarını korreksiya edə biləcək bir sahədir. Onun üçün də istənilən yaş dövründə, yəni istənilən yaş dövründə bütün nit qüsurlarını patoloji, fizioloji, orqanik, artiklər aparatdakı baş verən problemləri belə loqoped korreksiya edir. Necə korreksiya edir? Loqopedik masajlar var, artiklər gimnastikalar var. Masajı mən pis baxırım. Niyə? Masaj məncə yaxşı bir şey deyib, niyə? Mikroqalasiya, makroqalasiya. Mikroqalasiya, makroqalasiya. Kimin qalasiya? Qalasiya mənim var. Əşitsiz bilən sahədirik. Ya o masajdan yarısına çalışır. Bax, dili şey böyüyəndə mən biz onu göndəririk, bizdə rəhmə mənim var. Onu da açır, heç danışmaması gərəkən sözləri danışmışlar. Yəni var, bax, sistem bizdə var. Öyrədir də öyrə qışqırır ki, aləm deyir bir günə. Sonra o ki, qaldı masajı, masaj yaşamışdır. Deməli, bir kekələyən pasiyentin başına kitab vurub ki, düz danışır. O mənim ömrəmdə hərləyib, üstə deyir, o vurub.
Her şeyi de mənim üstüne atmayınca bizim. Coğrafya kitabınız da. Coğrafya kitabınız da. Coğrafya kitabınız da. Başmanın şerif olduysa ki keke ve be. Hadi de kekelemesin. İnanın ki. Sen ne termalci. Biz sana vurdum ki yani düz ol. Düz danış. Düz danıştık. O zaman iki ay ancak psikoloji travmalarında. Zaten bu da beyni çürüdü danıştı da. Ben bir daha sen benimle böyle şeyler edeyim. Mesela özgüven geldi uşağa. Uşak edeyim. Ben iki ay psikoloğa deyip ki sen de benim başıma kitap vuracaksan sen de benim başıma kitap vuracaksan. Yok psikoloğum ben adamı mıydı? Yok hiç o sözü. Hayat bu metodla lalı da danıştılar ya. Ben yüce siz danıştılar. Hatta elektroşok deyip edeyeceğim ki kekelenmesin. Hadi korkuttum da onu. O benim böyle şeyler bir okuldan emeğe geldi. Hadi korkuttan da girdin de be. Çocuklar Azerbaycan dinlemedi. Ama ulan ben bir daha. Ele verdiğiniz fesatlardan biri de uşaq yatmayıp validen size müracaat edip ki uşağın geceler yatmıyor. Ümumiyyətlə 4-5 yaşı var, lüküp olumlusu var. Validenin deyip ki apar sosikabı yatsın. Hadi de daima yazmam ki yapı sosikayı dedim miyim ben? Ben nasıl bir anada yatabilirim de? O yaşlı. Yani bunlar yaparsa niye başkası olmaz yani? O yaşlarında siz sakıpleks problemi yaradı, progeniye, progeniye problemi yaradı, orta ağız boşluğunda problem yaradı, en açık dişlem yaradı, uşaqda damak derinliğinde gotik damak yaradı. Bu kimi problemler de nitkin, bəli nitkin yanlış tarafı zedirəsinə. Bu olmuyor böyle, dislariyanın mexaniki dislariya yaradı ve mexaniki dislariya zamanında orta durdu. Bir de suskaya neden anlam yüklədik biz? Bildiğimiz fışıltı ve fısıltı danışmaya başlıyor, uşaq başlıyor. Hadi gelir. Hayat hekim görürsünüz ki eşyalı memnun kalmır. Hayat hekimden de memnun kalmırlar. Birinci ama böyle hekimler daha çok sevirler. Belli. Yani inanırlar da. Belli. Şimdi bu kapak inanılır çok inanılır. Kapakın zıkçası ağlıyla götürürler 5-3 yıl. Memnun olmayan valideynler yazdım burada. Memnun olmayan valideynler belli. Bu memnun bütün valideynler memnun gelir. Sizden gelir çünkü memnun değil bazen onlara göndermeyeceğim, blok atmayacağım. Memnuniyetsizdirse de özür dilerim. Ama biz olayı dikir ya. Bütün valideynle, siz incelikle onlarla münasibet saxlamağa mecbur niye göre? Çünkü bir ana için en zayıf nöqtəsi övladır. Övlad her bir valideyn için en zayıf nöqtədir. Ve bu zaman ise biz valideynlerle ünsiyyət qururuq, onlarla daha çok saflarının problemlerini araştırırıq, digane kalması kimi blokat təşkiliyiz. Bak, elə valideynlerden biri burada senden danışır, misal üçün. O biz dostu baxın. Yox, o Esmer xanımla biz, yani o dediği sözlərdə həqiqət var ki, mən təsdiqləyirəm bir valideyn olarak. Və gedim orada. Ki bizdə də var idi, uşağı aparmışdıq, reallıqdı da. Aparmışdıq, həkim demişdi ki, şeydir, autizm diagnozu qoymuşdu. O əsli, yaxşı ki, mən olmamışam, mənim üstünə deyilmiş. Sən kimi həkimin biri idi. Mənim kimi həkim ola bilməz, o mənim kimi həkim olsa, o düzəlmişdi, dərmanlamışdı. Nə oldu, uşaq asılışmışdı, mən gördüm, uşağın bütün hisləri oyandı, heç onu demişsin. Ne oldu? Ben uşağım yok bu sahneyi üstünde. Başa düşmüyorum ben. Evet. İndi hemen uşağ film çekir. Film çekir zaten ben sevir. Lan. Ben de sevir. Yalan değil. Yani, bir reallık var da yani bir validin olarak ben dediğimde uşaq 3 yaşına kadar danışmırdı. İndi sahneyi saklamak apardı, bir hekim apardı dediler ki dayısı gece danışıp danışacak. Bir hekim apardı dedi autizmdi. Axırda apardı Esmir xanımın yanında nə autizm idi, nə dayısına oxşadı, nə bir şey. İndi susturmaq olmuş. Amma yenə bir dayıya baxın. Enişteyn. Sağlıqdır. Enişteyn. Və valideynlərin məmnuniyyət xarakter məsələsi də var burada. Bəs bürcək xarakter bürcləri də var. Bu bildən nə? Bürcləri nə deyir? Yoxsa o mənim ola bilərsə? Ha, bürcləri de içim mənə. Aha. Şimişdik ben. Ha, bürcəkdən valideynimizə gəlir. O xatdan valideyn qaya qatır aləmin yüzünü çıxır. Uşam yatdan çıxır. Uşaq yatdan çıxdı. Bir özü danışmağa başladı. Yəni, özünün dili necə açılırsa, uşaq da belə. Uşağın dili ne üçün açsın? Mama gedeyim ki, a danışdı ha, bak. Uzaq önəm çıxı gedir, uşaq beyni söndən alsa dedim. Koç məsələn, mən bunu qala bilmir. Koç var idi. Belə idi. Belə də olmalı. Mən uşağım, bunu mən evdə danışdım. Əvvəl və sonra video göstərik. Bu əvvəldir, bu sonra da montajdır.
Koç. Koç, 100 var. Koç. Bəs şey, tərəzi? Tərəzi uşaqlarını da gəl. Kız o kadar çürüyü ki uşağın danışmamağı mümkündür de. Axır anası deyir ki, bəs də ama. Tertemiz. Mən də kız bürcüyüm. Heç yeri göndermir. Ay Allah, bak. Kız bürcüyüm. Ben şey deyirəm axı. Temizlik de özünü. Müsaade çıkmıştı. Kutu salını gedin, üst gəlmiş. Kutu kimi giyin. Sizin gəlir. Doktor. Ne mənim? Vatfoteli. Yok, doktor həmişe belədir. Doktor həmişə bana. Üçüncü də səliqəli ki, mən gülmürəm, cır-cır çıxmışam. Xərçəngə ne dövmüşsəm sən, cır-cır. Dalga bilcəm. Buğa bilcəm, uşağı özü yiyəndə uşaq doğdu yedizdirir. Çünki əslində uşağın bir problemi yoxdur. Yedizdirməyi saxlasa uşaqla, özü yiyəndə. Dərslərdə banka verir. Sən hə, ala bunu yedinə, bunu yedizdir yenə uşaqda. Uşağı bir gün yedizdirmə, uşaq dil-dil ödücəyə də, yəni o qədər yedizdir. O zaman qapı açılır, yemək bankası gəlir ki, özü ki yerdə sanası bula yerizdə. Uşağım aç qalar. Hə, uşağım aç qalar. Bu qələdir, bu qalqısı sakit təbiətdə olurlar. Gəlirlər, götürənlər, valla beyni çürür. Xərçəng nə edir uşağın? Uşağın ömrünü çürüdür. Yox, xərçəng özü hələ olmayıb deyənə. O uşağa heç nə deyə bilmir. Özü birinci getməlidir, laqabətə. Özü birinci bir dək eləməlidir bayaqdır. Sonra inşallah uşaq. Uşaq baxımcıyımı, yəni xərçəng odur da, yəni mən özümdən cırt dayım. Hansı peçdən daha çox plakafetə ehtiyacı var? Xərçəngin, hər şey. Psixologa. Psixologa da xərçəngin. Ama yəni dünyada bir dənə yetim gücü var, o da xərçəngin. Xərçəng deyəndə yetim gəldi göz vurğanları. Bu da sizin bütün xərçəng. Sən deyirsən, bəs dünyanın ən seri katilləri, yəni manipuları xərçəng. Ben neydi gözlüyüsə olalım. Bir insan ki xəstədir, paranoya. Mən düşünürəm ki, bu efirdən sonra xərçəng bürcüləri valideynlər mərkəzə gedəcək. Yo, o hələ valideynə qədər ki, məsələn. Valideynə qədər ki, mən özümdən danışdım. Mən valideyn deyirəm, evdə qalmağı tərcih edir. Mən uşağa nə verə bilərim? İş nə? Uşaq mənə gələyə baxsın ki, ay mama, bəsdir də. Ama uşağım tez danışdı. O kadar çürükçü. Ben bilirim. Çürükçü yap. Ne sabda ben olsa getirsin. Özüm edirəm de ben. Hə, siz her şey olsun. Ay, ben eğitim de. Aktual. Şiir, aa, şiir. Oğlum, şiir uşağı değil mi? Danışmasa ha. O aparıldı o kapitan. Ama yine danışmasa. O da kapeti bu yeri kesersin. Bu yeni kesin ki, bu yeni bu veremez. Yani ben şiir yapacağım. Siz Allah hoş götürdü ki danıştı olur. Gelip danışmasa da. Danışmasa. İsteyen. Şiir var ya da çok danışır diye. Bir de danışmasa. Mesela bu şiir olmasa o tren son şalı öyle yine de götürmemiş. Bu gün atarsa o kadar bir zaaf ben özü geldi işte özü geldi. Şiir bizim tersi bu. Ha olabilir. Siz görün o evde neler evet, arkası. Ben Zahar Bey'i perde arkasını da görmüşüm. Hayır ben perde. Yani uşağın da esası geldi. Oradan baktım. Əqrəb gücü valiliğine gelen o kişi gətirirsə simicdə o pul verəndir. Dolçan öz duygusallığından başa ayırsa, öz sevgiyə yanfır. O uşaq olsa bir deyəcək uşaq, bir dəqiqə qurbanım, sən niyə sənsən darsın, bir də mama ilə topa darsın, sən? Öyə düşünür, Dolçan. Məsələlərini gəlir. Hə, bir də mən duygusallığımı çeyliyib, görür mama haradadırsa, bir gir mama. Bu atadır ya. Ana aparar da, duygusal ola ola da aparar. Ama toxunur, deyəcək ki, olur ki, uşaqlıq məsələn 2 aya darsın, küsücək sizə, niyə 1 aya yox? Doğru. Ha. İşte bildim ben. Oğlan da hiç ne? Beyni çöldü. Açır tipi bunu kapı açır kapını. Uşak da aldı. Başka bir yolu yok diye. Ben bugünkü mevzudan sonra bütün valideynlerimizi analiz ederim. Ha. Bu uşak da aldı. Yani bu uşak da aldı. Bu uşak oğlan. Ben ankete yazın. Ankete animistik məlumatlar aldığımız zaman nit xəritəsi var. Orada bir dənə pəncərə atacağım, mülç pəncərəsi. Aha, mən onu qeyd edim ki, inanın, animistik məlumatlarda
suallar veririk ki, neçə yaşında hissettiniz, nə zaman hissettiniz, necə olur ki uşaqdakı bu inkişafdakı etapların gecikməsini görüb müraciət etdiniz də, hamısının bir sualı cavablar. Danışmırdı ona görə. Uşağın davranışları, psixoloji vəziyyətini heç kim qəbul etmək istəmir. Hər kəs nit tərəfə yönəlir. Amma mən buradan gidilmək istəyirəm. Nitq psixi inkişafın ali psixi funksiyasıdır. Yəni, nitq mərkəzi, nitq aparatı var ki, beyində yerləşir. Bu, psixoloji durumla və beyinlə əlaqədar prosesdir. Yəni, nitqin gecikməsi siqnaldır valideynlər üçün. Demək, nəsə beyində gecikmə gedir. Və ya psixoloji anlama, qavraması, təxəyyül təfəkküründə bir inkişaf dinamikasında gecikmə var ki, bu uşaq danışa bilmir hələ də. Yəni, 3 yaşında bir uşağın danışması, təbii ki, normal danışma. Təbii ki, normal bir proses deyil, normal bir hal deyil. Bu zamanda valideyn ilk müraciət etdiyi də nevroloq olur, doktorumuz kimi. Aha, doktorumuz da deyir ki, apar baxcaya qoy, danışacaq. Amma uşaqda nə var? Uşaq anlamır, qavramır, ünsiyyətə girmir. Uşağın ümumi psixomotor inkişafında ləngimə var. Uşağın sağ beyin yarım kürələri inkişafdan qalır. Bu zaman baxca ona nə edəcək? Baxca bəli sosiallaşma üçün lazımdır. Uşağın nitq inkişaf etapındakı olan maneələri bir artıq həll etdikdən sonra kommunikasiya bacarıqlarını inkişaf etdirmək mərhələsində etapında baxca lazımdır. Biz özümüz də baxcaya göndəririk. Təbii ki, bizim reabilitasiyanın ikinci etapı baxcadır, sosiallaşmadır. Ama uşağa psixoloji time verirsiniz. Birinci gələ maçımız. Uşaq danışmır, sizə girmir və deyilir, o bu, baxmır. 3 yaşında uşaq var ki, məktəb dövrünü hazırlıq qrupundan, yaşlı qrupundan çıxmış, yəni bir uşaq olur və uşaq artıq ünsiyyətə girmədir, danışmalıdır, müəllimə ona sualı verir, o da cavab verməlidir. Bu uşağın ümumi dünyasında hələ heç inkişaf dönəmi, nitq inkişaf dönəminə hazır deyil. Bəs axı bu uşağa psixoloji travmadır. Və valideynlər də düşünürlər ki, hər danışmayan uşaq loqopedə getməlidir. Bu yanlış fikirdir. Hər danışmayan uşaq loqopedik deyil. Burada psixoloji analiz var, burada nevroloji analiz var, burada hətta heç bizim nə psixoloji, nə də loqopedin iş etaplarına gələcək mərhələ deyil. Burada psixiatr lazımdır, burada nevroloq lazımdır. Hər danışmayan, hər autizm, spektr pozuntusu olan uşaq, hər dam uşaq, dam uşaqları 5 yaşında nevroloqlar göndərir ki, məsələn, həyat doktor deyir ki, git 5 yaşında aparasan loqopedə. Loqopedə 5 yaşında gəlməsi nə deməkdir? Bütün uşağın proseslərini gecikməsi deməkdir. Hətta Down sindromu uşaqlar 2 ayından, autizm sindromu uşaqlar 18 ayından reabilitasiya başlamalıdır. 2 ayından loqoped ona neyəcək? Kart qoyub qabağına danışılmayacaq ki. Loqoped onu loqopedik masajlarla artikulyar aparatındakı olan əzələlərini hərəkətə gətirməlidir, motorikaları inkişaf etdirməlidir. Baxın, bu əlimizi görürsünüz, mərkəzi nitq aparatı, beyin deyil, nitq mərkəzidir. Görmə sinirlərdir, eşitmə sinirlərdir, bu da diafraqmdır. Bir kəkərlən uşaq üçün baş beyin mərkəzinin nitq inkişafı, diafraqmız işləməlidir, eşitmə qüsurlu uşaqların öz nitq mərkəzləri var. Bax, bunlar hamısı sidjob terapiya ilə masaj olunmalıdır. Ayağın altında refleksoloji masajlar var, onlara olmalıdır. Və loqopedik artiklər dodaq mikroterapiya eləməli, buzla isti suyun verdiyi terapiya var ki, biz onunla uşağın öz artiklər səsində hiss etməlidir. Bir əzələsi yuxarı, aşağı, sağa, sola əzələlər etməlidir. Bunu saldık. Ha, sefer. Bu matodur deyəndə onda durdum, halında məndə bu deyəndə pul olur dedim. Problem orada yarandı. Mən gedeyim. Tekerleme növləri var. Tekerleme növləri var. Məndə bir